Polis əməkdaşları tərəfindən Yasamal rayonunda narkotik vasitə, eləcə də psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyatlar davam etdirilir. Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun müxtəlif ərazilərində narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 4 nəfər tutulur. Belə ki, əməliyyatlar zamanı paytaxt sakinləri Ramiz Rızayev, Dəyanət Muxtarov, Vüqar İbrahimov və Rəşad Məmmədov saxlanılaraq istintaqa təqdim olduqlar. Bu şəxslərin üzərinə və evlərinə baxış zamanı külli miqdarda heroin, psixotrop maddə, metamfetamin və elektron tərəzilər aşkar edilərək götürülür. Saxlanılan şəxslər izahatlarında metamfetamin və heroindən istifadə etməklə yanaşı, qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını da etiraf ediblər. Mən Rızayev Ramiz Yasinoğlu bu günləri Murçuca Muxtarov küçəsində polis əməkdaşları tərəfindən saxlanıldım. 26-cı polis bölməsinə gətirildim. Üzərimdən metamfetamin aşkar olundu. Polis əməkdaşları mənə yaxınlaşdı. Məni şübhəli şəxs kimi polis bölməsinə gətirdilər. Üstümdən bir püküm metamfetamin, bir püküm də kokos aşkar olundu. Faktlarla bağlı 26-cı polis bölməsində araşdırmalar aparılır. Yasamal rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində polis əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir.